Səsinin eşidilməsinə ehtiyacı olan problemli vətəndaşlar, gününüz xeyir. Siz Lamiyə Çerpanova ilə Yad Xəbərə baxırsınız. Bu yaxınlarda Kanal 13-ün əməkdaşı Temur Kərimov məcburi köçkünlərin məskunlaşdıqları Xırdalan şəhərindəki dam örtüyü uçmuş binadan hazırladığı reportaj geniş müzakirələrə səbəb oldu. Problemlərdən, çətinliklərdən, yaşadıqları şəraitdən, əgər buna şərait demək mümkünsə, bezən məcburi köçkünlər bildirdilər ki, əsl qaçqınlığı onlar elə məhz burada gördülər. Xırdalan şəhərində məcburi köçkünlərin yaşadığı binanın dam örtüyü gecə yarısı əsən külək nəticəsində dağılmışdır. Elektrik və qaz infrastrukturuna ciddi ziyan dəysə də, xoşbəxtlikdən xəsarət alan olmamışdır. Sakinlərin dediyinə görə, həmin binaya qaz və elektrik hələ də verilmir. Məcburi köçkünlər komitəsinin Abşeron nümayəndəsi isə bildirdi ki, yazılı şəkildə məcburi köçkünlər komitəsinə məlumat vermişdir. Lakin hadisədən 2 gün keçməsinə baxmayaraq, hələ də heç bir tədbir görülməmişdir. Xahiş edirəm, bizə kömək. Bax, onun yarısından hələ bura gəlib, bir taxta vurub, bir qayda qalan yox. Yox, heç dən yoxdur. Dən yoxdur, ki, kimsiniz, nəçisiniz sarar? Biz baxıb gəlir. Bir qaşqın qom gəlib, orada niyə inəyən? Mən heç bir tədbir də görülmür. Yox, yox, heç bir tədbir. Bəs bu dəqiqə işığımız, qazımız təmin olunub mu? Yox, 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 yox. Bərpa eləyir, bərpa eləyir. Hələ bərpa gedir. Toplar başımıza çıxır. Deyirlər ki, şirkət götürür, oranı şirkət baxır. Allahın dostu, mən deyib bu ses sıradır. Gəldi təzqinə üçün 250-yə qalın. Daş düşüb. Göydən daş düşdü evin üçün. Qarını çağırmışız, skor gəlməsin. İmkanımız yoxdur çıxardaq, yerləşdirək. Qalmışıq burada. İdarəni həyətdə çürüyürük. Biz Qarabağdan çıxan, Qarabağ buradan yaxşıdır. Qarabağ qaçqın oldu, bu da qaçqın oldu. Ora buradan əllərinin yanına qalsaydı, bundan yaxşıydı. Bizim əsas bu dəqiqə problemimiz, bizim evimizin üstünün krişasını götürübdür. Bugün yağış yansa, hamısı evin içindən, xəstəmiz var bizim. Biz dövlətin arxası, dövlət var, dövlətin arxasında duran xalqdır. Xalq varsa dövlətimiz yaşayacaqdır. Biz dövlət başçısından xahiş edirik. Qaşqın komun sədri Əli Həsənovdan xahiş edirik. Bizi bu günlərim yağış yaxsa biz yağışın altında qalası insanlarıq. Bizə köməklik eləsin. Bugün gəliblər qazı da təmin ediblər. İşığı da, yolu da açdılar. Çox sağ olsunlar. Ancaq bir insan gəlib damın üstünə bir taxta gətirib qoymurlar ki, bu gecə bunlar. Bəlkə bir çadır çəkmək lazımdır. Bunları bir yerə yerləşdirmək lazımdır. Özümüz də qalmışıq, paşımızda bundan yoxdur. Bir təhərik qanları, valla, onu da çəkdim. Oğlum xəstədir, ürəklə napres olubdur, dolana bilməyir, ondan sonra zadda qalacaq. İşi yox, işi yox, gücü yox, qalqı almış bura. Allah aşkına, birinə də balaziyada üç uşaq verir, ona kimə köməkliyə eləmir ki, onu dolandırır. 31-ci məhəllədə yaşayan məcburi köçkünlər adından çıxış edirəm və sizə müraciət edirəm. Bizim vəziyyətimizdən heç kim maraqlanmır. 11 ailənin bu gecə qazı, işığı, suyu külək aparıb, üstünün dağıdıbdır. Yağış bugün yaxsa bütün həyətin alanları 23 ildə yığdığı, 40 ildə, 50 ildə yığdığı erməniyə qalıb, 23 ildə yığdığı da burada məhv olur. Bu gecə heç bir insan evinə, həyətinə girib çaydan, sudan bir kəlmə içməyibdir. Soruşa bilərsiniz. Burada qoca var, xəstə var, əlil var, uşaq var. 23 ildə heç kim insan yaşayış olmayan bir yerdə yaşayır. Heç bir yerdə insan yaşayışına uyğun olmayan yerdə. Komissiya gəlsin, yoxlama gəlsin, nə gəlir gəlsin, yoxlasın, baxsın da. Əlilimiz var, ölümüz ölüb, bir dənə adam maraqlanmayıb. İndi bizdən maraqlanmırsınızsa, biz bayraq götürək, keçək başqa dövlət hesabına. Əgər biz Azərbaycan vətəndaşıyıqsa, bizim qayğımıza qalınmırsa, bizi kimsə maraqlanmırsa, biz köçək də burada. Biz buradan da qaşqın düşək başqa bir yox. Gedək bayraq qaldıraq, gedək başqa xarici ölkələrin səfirliyinə müraciət eləyib, bizi götürsün da. Biz heç bir yerə müraciət eləyib, bizim səsimizə baxmırlar. Bugün işıq idarəsində gəlib, qaz idarəsində gəlib, su idarəsində gəlib, icra hakimiyyətə gəlib. Bir insan bizim maraqlanmayıb ki, hamı gəlib bizə pis-pis baxıb gedib. Deputat deyir ki, geçsin qaşqın toya getməsin. Deputatın arvadı 5000-ə şuba gəlir. Mən də istəyirəm gəlim, amma müəlliməyəm. Mən 350 manat maaşla yaşaya bilmirəm. İsti su istəyirik. Mən də isti su istəyirəm. Mən də onlar kimi konfort evdə yaşamaq istəyirəm. Mən də onun gəlini kimi istirahətdə də getmək istəyirəm. O hansı deputatı deyir, ayağımı yorğanına görə uzadır. Mən ayağımı onun yorğanına uzadıram ki. Mən o deputata nifrət eləyirəm. O deputat mənim insanıma seçilibdir. O deputatı müəllim yetişdiribdir. Ayıb olsun o deputatlara ki, heylə çıxışlar eləyirlər. Hadi Rəcəbli deyir ki, müəllim getsin fəylə işləsin. Ölüm olsun heylə deputatlara. Heylə xalqını, millətini alçaldan deputatlara. Qoy gəlsin görsün də, o deputat gəlsin görsün qaçqın burada nə gündə yaşayır. Qaçqın burada ölür. Mənim günahımdır ki, mən Kəlbəcərdən qaçqın düşmüşəm. Mən Kəlbəcərdən
İcra işimin nümayəndələri gəlibdir məsələn. Heç bir kəs gəlməyib. Heç bir dənə bir dadım əlimdən başqa, bir dənə qaşqın.com-dan başqa bura bir dənə gəlib hamısı oradan bizə pis-pis baxıb gedibdilər. Yəni arvadlar həyasızdır. Hamısı gəlib icra hakimiyyətə gəlib pis-pis baxıb gedib. Başqa nə bilim memar da gəlib bizə pis-pis baxıb gedib. Guya biz siqandıq qaraçıyıq. Bunlar belə vəzifədədirlər. Heç mən bunları saymıram. Bunlar kimdirlər? Mən bunları qabaqlayıram. Məcburi köçürmə komitəsinin sədri nə deyir? Gəlib, bir dadım əlim gəlib də səhər axşamdan da bizimlə bir yerdədir. O deyir, komitəni də gətirdi. Bu səlahiyyətində nə varsa hamısını eləyib. Onun səlahiyyətində olan gələn yoxdur. Gələn yoxdur. Onun da sözünə baxan yoxdur. Biz bir dadım əlimlə Qaşqın komun idarəsinə çox razıyıq. O bizim hər qayğımıza qalır. Amma onun səlahiyyətində olan şeylərə. Səlahiyyətindən kənar şeyləri nə edəsən o? Bir dadım əlim bizə ev üstü düzəldən deyil ki. Bəs siz nə istəyirsiniz halal? Biz istəyirik ki, bizi köçürün. Köçürsün. Biz də insan kimi yaşayaq. Biz də görək evdə yaşamaq nətər olur. Biz ömrü boyu damda yaşamalıyıq ki. Bura nədir? Bura qarajdır. 30-47 saylı təmir tikinti idarəsinin qarajı. Bokus. Maşınların remonta qoyulan bokusdur. Biz orada yaşayırıq. Gəlin baxın, çəkiliş elə bax. Yəqin ki, atanın öz övladının xəstəliyi qarşısında çarəsiz qalmasından dəhşətli heç nə yoxdur. Kanal 13-ə müraciət edən Naxçıvan Muxtar Respublikasının sakini Alməmməd Alməmmədovun ən böyük arzusu tələbə qızı Çiçəyi axalatlı həkim kimi görmək olub. 2 ay əvvəl qızının xərçəng xəstəliyinə tutulduğunu öyrənən atanın bütün dünyası qaralıb. Kanal 13-ə müraciət edən Naxçıvan Muxtar Respublikası sakini Məmmədov Alməmməd bildirir ki, qızı 2 ay bundan öncə haramlinin xərçəngi xəstəliyinə düçar olub. Naxçıvan Muxtar Respublikasından Belarusiya Respublikasına göndərilən qızı Bəşirli Çiçək hal-hazırda Belarusiya Respublikasının Talasemiya mərkəzində universitetin və qohumların yığdığı 20 min manatla ilkin mərhələdə müalicə olunub. Ancaq vəsait bitdiyinə görə artıq həmin xəstəxanadan da bildirirlər ki, qızınızı çıxardın. Çiçək xanıma isə ilik köçürülməlidir. Buna isə ailənin gücü çatmır. 150 min dolları verə. Səhiyyə Nazirinin göstərişi olsa, Azərbaycanda Talasemiya mərkəzində ilik köçürülməsi baş tuta bilər. Çarəsiz ata imkanlı şəxslərdən, Azərbaycan xalqından kömək diləyir. Qızım Bəşirli Çiçək, Ümmət qızı Naxçıvan Dövlət Universitetinin 5-ci kurs tibb fakültəsi müalicəsinin tələbəsidir. Bu 2 ay müddətində düçar olduğu haram iliyin xərçəng xəstəliyindən əziyyət çəkir. İlkin müalicəni Naxçıvan Muxtar Respublikası Respublika xəstəxanasında almışdı. Oran həm xəstəxananın göndərişi əsasında Azərbaycan Eyvazov adına Elmi Tədqiqat İnstitutunda ili analizi olmuşdu. Ondan sonra həmin xəstəxana bizi Belarus Respublikasına da müalicə göndərdi. Belarus Respublika Uşaq Onkoloji Mərkəzində ailədə qızın müalicə alır. Həmin mərkəz İlkin analizin göstəricilərinə əsasən illi köçürülməsi vacib bildilər və bizdən 150 min Amerika Birləşmiş Dolları tələb olundu. Mən həmin xəstəxanaya qovma qarama və Naxçıvan Dövlət Universitetinin köməkli nəsilə uşağımı, övladımı ilkin müalicəsini köməkli göstərdilər. Həmin məbləği 150 min Amerikan dollarını əldə edə bilmədiyimə görə xəstəxanaya müraciət elədi. Mən xəstəxananın həkimləri uşağımın sonrakı birinci etapdan sonra Azərbaycanda Talasemiya mərkəzində müalicəsi olduğunu söylədilər və biz bunu müraciət elədik. Həmin xəstəxanada bizə dedilər ki, 18 yaşa qədərdir. Azərbaycan Respublikasının prezidentinə o cümlədən Heydər Əliyev Fondunun prezidenti Mehriban xanım Əliyevadan, Azərbaycan birinci xanımdan çox-çox xahiş edirəm. Göstəriş və razılıqlar versinlər. Övladım həmin mərkəzdə, Talasemiya mərkəzində müalicəsini davam etdirsin. Azərbaycan xalqının imkanını, Azərbaycanımızın imkanlı insanlarını, övladımın müalicəsinə köməkli göstərmələrini xahiş edirəm. Mənim övladım 21 yaşında bir gəncdir. Gələcəyin həkimidir. 100 minlərlə, bəlkə də milyonlarla insanın müalicəsinə gələcəkdə köməkliyi olar. İndi özünə kömək olar. İndi hələ də özünə kömək lazımdır. Azərbaycan xalqından, dünya Azərbaycanlarla, imkanlı insanlardan çox-çox bir valideyn olaraq xahiş edirəm övladıma köməkli göstərsin.
Biz də Kanal 13 olaraq inanırıq ki, sujetimizə baxan imkanlı şəxslər atanın səsini eşidəcəklər və gənc bir qızın həyatını xilas edilməsində yardımcı olacaqlar. İndi təqdim edəcəyimiz sujetdə isə bütün çətinliklərə rəğmən ömrünü 3 əlil övladına həsr edən fədakar ananın səsini eşidəcəksiniz. Əlil övladımı başıma qaxınc edirlər, deyən Şərafət Rəhimova Abşeron rayonunun icra başçısından və aidiyyatı şəxslərdən probleminin həllini istəyir. Bu problemin həlli həm də birinci qrup əlil olan oğlu Zəkəriyənin arzusudur. Şərafət Rəhimova Abşeron rayonunda yaşayır. Kanal 13-ün xüsusi müxbiri Teymur Kərimovla həmsöhbət olan Şərafət xanım bildirib ki, 4 övlad anasıdır. Onlardan 3-ü əlildir. Oğlu Zəkəriyə isə birinci qrup əlildir. 2004-cü ildə ona Oka markalı avtomobil verilib. 2006-cı ildə icra hakimiyyətinə müraciət edərək evin ətrafında qaraj tikilməsi üçün icazə istəyiblər. Hər şey də bundan sonra başlayıb. Direktor və bələdiyyənin baş bələdiyyə İbrahim müəllim, Eldar müəllim, baş arxitektor Akif müəllim gəlib özləri müəyyənləşdirib, qərar çıxarıb həmin yeri bizə evin baş hissəsində həmin yeri vermişdilər. Deməli, 7-si fevral 2006-cı ildə qaraj yeri verilmiş və sənədləşdirilmiş, sərəncamlaşmış, sənədlidir. Biz ondan sonra o vaxtlar Zəkəriyyə 35 manat, 60 manat, 140 manat indi alır. Pensiya alırdı, yəni ki, ailəmiz olduqca, yolda atası 78 yaşı var hal-hazırda, mən də 68 yaşında. Özümüzdə ailədə xəstələr, imkanımız olmadı tikməyə. Dəfələrlə icra başçısına müraciət etmişik ki, bizə maddi cəhətdən kömək edin, ya nəsə kömək edin, bu qaraj tikilsin, çünki əlil uşaqdır, düşüb çıxmaq, nəysə. İndi bu cümləni ona görə deyirəm ki, hər dəfə icra başçısına bizə məktubumuza cavab, icra başçısı özü yox, onun müavinləri cavab yazıbdır ki, bizim fondumuz yoxdur, biz kömək edə bilmərik. Çox sağ olun. İndi isə biz müraciət eləmişik ki, xeyriyyətçi bir insan kömək Zəkəriyyənin fikrinə ortaq olub, bunun tikilməsinə, kömək etməsini bildirib ürək verəndə biz müraciət eləmişik ki, biz bunu tikmək istəyirik. Çirtiyor çəkən, nə bilim, nəsə. Deyəndə Akif müəllim deyibdir ki, olar, lap yaxşı, ancaq İradə müəllim, İradə xanımın, yəni başçının qəbuluna girmək lazımdır. Hətta onu da deyibdir ki, Yaşar 6-cı gün atasına deyib ki, 6-cı gün gəl, mən səni qəbula yazdıracam, uşağı da gətir gəl, qəbula salacam. 6-cı gün gedəndə qəbula salmayıblar, 4 saat yay vaxtında, 4 saat küçədə araba 50, hətta o gözəlikdə binaya, mənim uşağıma birinci qrup araba 50-ni bıraxmayıblar. Bilmirəm, o bina kimə tikilir? O bina kimə tikilirdir? Onu bilmirəm. Girin, baxın, orada 100-dən çox salonda, iclas salonda stol var. O kimə tikilibdir? Mənim kimi balam 4 saat al günün altında hətta bəzi yerləri də müraciət edibdir həmin vaxtı. Ki, mən qalmışam burada, məni icranın qəbuluna salmırlar. Gəlib, icranın qəbuluna salmayıblar. Biz İradə xanım haqqında heç nə deyə bilmirik. Ona görə ki, şəxsən üzbə-üz biz onunla danışmamışıq. Üzbə-üz danışmaq üçün isə mənim oğlum əlilə şərait yaratmırlar, qoymurlar. Polisi bir tərəfdən, Akib müəllim bir tərəfdən, o birisi bir tərəfdən, bu birisi nəyə maddanı bilmirəm ki, mən 5 ildir xəstəyəm, ürəyimə su yığılır. İndi mənim uşağımın bayraq bayramı günü, axşam bir dənə kağız gəldi ki, bəli, İradə xanımın müavini yazıbdır ki, sənin bu torpaqdan tamam azad edirik. Yəni, bu torpağı sənə vermirik. Mən birinci, əgər mümkünüm olsaydı, gedib İbrahim müəllimə sual verərdim ki, İbrahim müəllim, əvvələn siz o sahəni gedib görməmsiniz. Siz görsəz, orada nə abadlaşdırmaq lazım deyil, nə heç nə. Evin bir küncdür. Evin başı küncdür. O küncdən, evin baş hissəsi küncdən bir yer. Üçün dördə nədir? Üçün dördə nədir? Bax, üçün dördə yer verilirdi, sənə qurban olub. Bu bir. İkinci, mən ona suallar verərdim. Bax, bu şəkilləri çəkdirmişik. Baxın, 11 dənə qaraj var orada. Niyə bu qarajlara söz yoxdur?
Mən 100% deyirəm ki, bu torpağı biz alanda, biz torpağı alanda bir qəpik hörmət eləməmişik. Yəni, bu tam məlumdur. Deməli, 12 ildir bu hədiyə bundadır. Bunları narahat edirdik da yəqin ki, pulsuz buna torpaq sahəsi vermişik. O torpağa həncəri, beçəri onu götürək oradan. Evin qabağından biz yer istəyəndə dedilər, yox, ora yaşıllıq da olmaz. Halbuki gedin görün, neçə metrlikdə uzunluqda ayaqqabı maqazini tikilirdi. Özə bir il dövlü tikildi. Yaşıllıqlarda qırılırdı, orada mən özüm ağac əkmişəm. Mən indi onu tələb eləyirəm ki, əvvələn nəyə görə Zəkəriyyəni qəbula bıraxmırlar? Mən indi düzü hər bir sözümün qarşısında məsuliyyət daşıyıram. Çünki ona görə ki, İradə xanımın cümləsini eşitməmişəm. Atqaz sözünü eşitməmişəm. Yəni qəbula da düşməmişəm. Ancaq qəbula bıraxmırlar. Niyə? Bizim hüququmuz yoxdur. 78 yaşında ərim gedib səs verəndə yaxşıdır o bələdiyələrə. Mən gedib səs verəndə, bu deyil mən balam. Bu topal canı ilə, bu şikəst canı ilə səs verəndə yaxşıdır. İndi mənim balam heç nədir sənin üçün? Mənim uşağıma niyə görəm? Mən atamı vətənə qurban vermişəm, bax. Vətəndən mənə yadigar qalıbdır bu. İndi də bu şikəst balam. Mənim balamı, mənim başıma çaxırlar. Ev vermişik. İndi mən istəyirəm, mənim uşağımın torpağı geri qay. Bu bir, kömək eləsinlər tikilsin. Bu iki, üçüncü də ki, o, nə bilim valla, o səhv danışanlar o yazdıqlarını qoyub qabaqlarına bir məntiqlə fikirləşsinlər. Məntiqlə fikirləşsinlər. Savadsız cümlə ilə əlili allatmaq asandır. Allaha allada bilməz. Allaha allada bilməz. 12 il buna hədiyə verilsinlər. Bu öz ümidi ilə qalsın. Birinci gündə desin, sən kimsən? Pulu olan gəlsin qabağa. Arabası olan. Çəkilsin dala, nə araba, nə əlir? Qeyd edək ki, həmişə olduğu kimi qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Bir il 4 aydır ki, həbsdə olan Müqdət Həşimovun bacıları iddia edirlər ki, qardaşlarını günahsız yerə tutublar. Ortada sübut, fakt olmadığına görə barəsində istintak işini də başlatmayıblar. Kanal 13-ə müraciət edən Əminə Musayeva və bacıları deyirlər ki, qardaşları Müqdət Həşimov 1 il 4 aydır ki, günahsız yerə həbsdədir. Daha doğrusu, onu girov saxlayırlar. Əminə Musayeva və oğlunun sözlərinə görə, Müqdət Həşimovun həbsinin dırnaqarası səbəbkarları Paşazadə qardaşlardır. Eyni zamanda onların ortağı Ramazan Zeynalov. Bizim qardaşımızın 3 ildir başını oynatır Paşazadələr. Nə görə? Bax, bir yerdə birgə iş, bax, əmək fəaliyyəti eləyiblər, qardaşı, Allah şükür, özü, bir də bizim qardaşımız. Deməli, klinikanı gəlib 5 aydan sonra işlək olan vəziyyətdə bağlayıb, bir özləri o, özləri dövlət məmuru, ondan sonrasına millət vəkili, deməli, bir biznesmeni, Ramazan Zeynalov. Onu veriblər qabağa, gəlib klinikanı bağlayır, hədəliyir qardaşımızı ki, çıxart nə var tök. Orada hamısı audit zat hesablayıb da. Hamısı orada baxalı alan rentgen aparatları, aparatura, abadanlıqlar, tibb abadanlıqlar, lisensiya, zat, hamısı o boyda sərmayə qoyulubdur. Bunu gəlib orada pozublar. Mənim sirlər yoxsa sizdə də? Bağlayıblar, yox, audit çıxardıb da. 840 min pul xərcləmişdi. Töküblər bayrə bunları. Amma durur abadanlıqlar. Durur, hə, durur, abadanlıqlar durur. Ha. Amma oranı gərək, onun bir dənə səhifi olur ki, klinikanı bağlamayıdı. Çıxartmıyor onun şeyləri. Çünki aidiyyəti orqanlara məlumat verir sonra. Ondan sonra bax, il yarımdan çoxdur ki, bunu burada girov saxlayırlar, qanunsuz yerə. Bəli, həbs eləyiblər. Səbəb nə göstərirlər? Amma ki, cinayət işi aça bilmirlər. Səbəb nə göstərirlər? Səbəb göstərirlər ki, orada... Deyirlər ki, get şey çıxar, qaz. Nədən? Qostandartdan kağız çıxar, gətirir. İndi bu, bugünlərin bunu deyirlər. Ki, qostandartdan gedir. İş burada gedir, yoxsa? Hə, gedir. Deyirik, bəs bu lisensiyalı da, bu lisensiyanı bu kağız olmasa verərlər bizsə, vermezlər. Lisensiyada var. Hə, lisensiyada var, 5 il, 2018-ci gün. Lisensiyada var, bir geç müqavirəsi, deyil, bir geç müqavirəsi də bu. Bəs icarə göstərirlər? Səbəb heç nə bilmirik. Köpümüz beysir, biz güclüyük. Deyir, Mazan deyir ki, qoy üstünə ki, Müqdətin, Mazanın tutsağıdır. Həşimov, Müqdət, Hacı Mazanın tutsağıdır. Elə deyir, bax, mənə deyir. Yazmışam telefona. Deməli, dayımdır Həşimov Müqdət. Mülkü bir işdir, yəni birgə fəaliyyət müqaviləsi idi o, bayaq baxdınız. Orada Allah şükür, daha hamısı Paşazadələrdir, baxdınız. Onun adını çəkməyin, Cavanşirdir, qardaşı. Yəni qardaşı deputat, millət vəkili.
Cavanşir Paşazadə. Yəni onlar tərəfindən sırf girov götürülüb bu adam. Ki 700 min verməlisiniz bizə. Ondan sonra biz sizi buraxdırırıq. 7 manat. Niyə görə verməli? 5 ay işləməyən, Bircə fəaliyyət müqavilələri var, öhdəliklər var. Lazımdır bütün sənədləri təqdim edə bilirik. Yəni bütün sənədlər bizim əlimizdə var. Sırf belə qanundan kənar olmayan maddələrdən. Yəni hal-hazırda 1 il 4 aydır ki, içəridədir. Səbəb də göstərilmir heç bir. Səbəb belə sübutda düzgün araşdırılsa. Hamısı qondarma sübutlardır. Yəni bu gün indi məhkəmə oldu. Gələn dəfə sizi çağıraraq gəlib özünüz iştirak edərsiniz. Orada səbəb yoxdur, heç sübut yoxdur. Səbəb sübut yoxdur. Deyir biz qoç tərəf. Zor gücünə. Bugünkü məhkəmə necə oldu? Bugünkü məhkəmə təxirə düşdü. Yəni saxladılar. Məhkəmə istintaqı elə bir təzələndi. Təzədən əlavə şahidlər, zadlar belə hamısını belə çağırıb təzədən dindiriləcəkdi. Biz də istəyirik ki, siz də gəlib iştirak edəsiniz. Əsas çağırılan kimdir o? Hacı Mazan deyirlər, Ramazan Zeynalov. O çağırılacaq. Qondarma ortada bir dənə qol var, saxta sənədlər. Onlar çıxacaq gələn məhkəmədə Allah qoysun. Yenə qol çəkiblər. Yəni biz istəyirik ki, gəlib hamımız iştirak edəsiniz. Siz bəzin yenə qol çəkiblər saxta. Bəli. Saxta bir qol. Yəni 1 il 4 ay ərzində hələ bugünkü kimi, yəni biz çalışdığımız indiyə kimi bu olubdur ki, bu söhbətləri sülh yoluna qoyaq. Bugünkü gün müharibəyə başladı bu şey. Yəni tam açıqlamasıyla bütün nə lazımdır eləyəcəyik. Bugünkü gün o şey başladıq müharibəyə. İndi bizi öldürərlər, nə bilim itirərlər. Bütün riskləri o şey göz altına alıb başladı. Qeyd edək ki, qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Bax belə əziz tamaşaçılar, əgər siz də səsinizin eşidilməsini istəyirsinizsə, bizə yazın və ya öz videolarınızı bizə göndərin. Sonda onu da deyək ki, göndərilən videolara görə Kanal 13 heç bir məsuliyyət daşımır və hər zaman qarşı tərəfin mövqeyini işıqlandırmağa hazırıq. Sağ olun.